Hoş gördük Avtograf efirdedir. Dünya avtomobilleri, avtomobiller dünyasından en son haberleri getiren program. İcmalın qəhrəmanı Fiat Tipo-dur, olduqca maraqlı avtomobildir və rəqabətli bir segmentdə çıxış edən bir avtomobildir. Bu model xəttində Fiatın Linea modelini əvəz etdi. Ümumiyyətlə, Fiat istehsalçısının tarixinə diqqət yetirsək, bugünkü nəhəng konsept 1899-cu ildə yaranılan dərhal sonra yük maşınları, avtobuslar, hətta gəmi və təyyarələr üçün müəlliklər də buraxıb. O ki, qaldı minik avtomobillərinə, ilk dövrlərdə əsasən bahalı və prestijli modellərdən başlayan istehsalçı az sonra müxtəlif avtoidman yarışlarında qələbələr əldə etməyə başlayır. Bunun sayəsində marka olduqca populyarlaşır və kompaniya kütləvi avtomobillər istehsal etməyə başlayaraq xalqa daha yaxın mövqe tutur. Satışa çıxarılan ilk modellər Fiat Balilla və Fiat Topolino olur. Təəssüf ki, İkinci Dünya müharibəsinin bombardmanları Fiat zavodlarından da yan keçmir. Bütün sexlər xarabalığa dönür. Lakin müharibə bitdikdən sonra Fiat yenidən geniş xalq təbəqəsi üçün avtomobillər buraxmağa başlayır. Onlardan ən populyarı əlbəttə Fiat 500 olur. Daha sonra əfsanəvi Fiat 124 STD istehsal olunan Jiguli üçün prototip rolunu oynayır. Bugün isə Fiat ən müasir tələblərə cavab verən model sırası ilə öyünə bilər. Fiat Tipo hatırlayırsa 2015-ci ildə İstanbul Beynəlxalq Avtoşousunda ilk dəfə olaraq göstərildi və bir il sonra 2016-cı ilin artıq Cenevra Beynəlxalq Avtoşousunda dünya premierasının şahidi olduq. Avtomobil çox maraqlı avtomobildir. İlk növbədə ön hissəsini qeyd etmək istəyirəm. Avtomobil çox ciddi görünüşə malikdir. Onun ciddi gözləri və olduqca maraqlı dizayna malik radiator toru xarakterik bir dizayn bəxş edir bu avtomobilə. Arxa hissədə isə bilmirsən bumeranga və yaxud sual işarəsinə bənzəyən arxa fənərlər olduqca yaraşıqlı görünür. İstehsalçı kuzova 8 ilə yaxın zəmanət verir və hazırda biz poligona yollanırıq ki, bu avtomobillə daha yaxından tanış olaq. Maraqlıdır ki, yeni Fiat Tipo sedan işıq üzü görən kimi prestijli Auto Best mükafatına layiq bilindi. Məlumdur ki, onun dizayn üzərində Fiat Chrysler Automotive Alliance-ının öz mütəxəssisləri çalışıb və büdcə avtomobil üçün yetərincə yaraşıqlı və yapışıqlı eksteryer ortaya çıxara biliblər. Avtomobil qarşıdan, yandan, arxadan, istənilən baxış bucağından balanslaşmış görkəmə malikdir. Fiat Tipo ABS, VDC kimi aktiv təhlükəsizlik sistemləri ilə təchiz olunur. Pasiv təhlükəsizlik siyasına ön və arxa, eləcə də pərdə tipli hava yastıqları daxildir. Yüngül lehimli disklər, kondisioner, audio sistem, USB, AUX portları, Bluetooth, bütün bunlar avtomobil sahibini şübhəsiz sevindirəcək. Salonda sizi rahat oturacaqlar, keyfiyyətli materiallar qarşılayacaq. Multifunksional sükan olduqca rahat, cihazlar paneli informativdir. Fiat Tipo 3 növ müvərriklə istehsal olunur, Azərbaycanda rəsm edilir 1,6 litr həcmli müvərriklə hərəkətə gələn Tipo təqdim edir. Onun 110 at gücü var. Sürətlər qutusu 6 pilləli avtomatdır. Bu tandem 1700 kg çəkisi olan avtomobilə saatda 100 km sürətini 11,5 saniyə bəxş edir. Maksimal sürət saatda 192 km-dir. Əlbəttə, Fiat Tipo yarış avtomobili deyil, ailə üçün şəhər avtomobilidir. Bunun üçün o yetərincə funksional və qənaətçildir. Yanacaq sərfiyyatı şəhərdə 10, şəhərdən kənarda 7,6 litr, yanacaq çəninin həcmi isə 45 litrdir. Bugünkü icmal üçün Fiat Tipo avtomobilini təqdim etdiyinə görə rəsmi dilər Avtolux kampaniyasından təşəkkür edirik. Los Angeles Beynəlxalq Avtosalonu Convention Center adlanan məkanda keçirilir. 1907-ci ildən tarixi başlamış forumda ən yeni avtomobillər həm də son avtomobil texnologiyaları nümayiş etdirilir.
Elbette Kar'ın o tayında trendde olan sevilen avtomobil dizaynı ve opsiyaları bizim arzularla üst üste düşmeyebilir. Hem teknoloji hem de estetik bakımından simpatiyalarımız farklıdır. Lakin istenen halda dünyada avtomobiller aleminde baş veren son olayları izlemek Avtograf programının borcudur. Gelin hafta şovunun en parlak premieralarıyla tanış olaq. Jaguar Land Rover standında bir sıra yenilenmiş modeller sergilense de kampanya yeni Defender'in nümayişine xüsusi səliqe ile hazırlaşıb. Doğrudur, Defender de Rama konstruksiyası ile vidalaşmalı olub. Lakin iddia edilir ki, katı yolsuzluğu qat etmək için avtomobilin tutarlı argumentleri var. İlk növbədə isə 4,4 litre cimli V8 mühəriki vurğulanır. Chevrolet standında elbette ki, efsanevi Corvette modelinin növbəti buraxılışını görmək olar. İllər boyu Ferrari'ya pulu çatmayan Amerikalılar öz ambisiyalarını bu modelle sakitləşdirməyə çalışıblar. Nə olsun ki, gövdəsi plastikdəndir, tək ki, sürətli kupa olsun. Və əlbəttə, General Motors fürsətdən istifadə edib, par-par parıldayan pick-up və crossoverlərini də nümayiş etdirir. Lexus LX Offroader'in maraqlı rənglərlə diqqəti cəlb edir. Ən maraqlı eksponat isə Lexus LF30 adlanan futuristik görkəmli konseptual elektromobildir. Onun nə az nə çox 536 at gücü var. Kaliforniyanın Karma kampaniyası güclü idman kupeleri hazırlamakla məşğuldur. Özü də eksklusiv kupeler. Rivera GT kupesinin premierası əslində Şanxay avtoşousunda baş tutmuşdu. Bu isə Amerika təqdimatıdır. Rivera GT elektromobildir. Lakin onun 3 litrlik benzin motoru var, özü də BMW-dən. Heç bilirsiniz, nədən ötürü lazımdır bu mühərrik? O, bataryaları doldurmaq üçün generator rolunu oynayır. Maraqlı yanaşmadır. Elektromobil dolu akkumulyatorları ile fasiləsiz 536 km məsafə qət edə bilir. O olduqca sürətlidir. Saatda 100 km sürətini 1,9 saniyəyə toplayır. Bununla avtomobillər aləminə bugünkü səyahətimiz də bax beləcə başa çatır. Sizə tezliklə ən arzuladığınız avtomobilə sahib olmağı arzulayıram. Sizin Avtograf.